Sabah Ucar və Zərdab rayonlarının qaz təchizatında fasilə yaranacaq. Bu barədə Azərbaycan Dövlət Neft Şirkətinin Azərqaz İstehsalat Birliyinə məlumat verilib. Məlumata görə, Qaz İxrac İdarəsinə məxsus Göyçay Ucar yüksək təzyiqli magistral qaz kəmərində korroziyaya uğramış hissənin dəyişdirilməsi ilə bağlı iyunun 9-da saat 09:00-dan işlər başa çatana dək Ucar küpsdən qidalanan Ucar, Lek küpsdən qidalanan Lek birinci xətt, Zərdab küpsdən qidalanan Zərdab, magistral qaz kəmərindən qidalanan Ucar pambıq emalı zavodu və Zərdab asfalt beton zavodu ölçü qovşaqlarından qaz təchizatının dayandırılması planlaşdırılır. Təmir işləri görülən müddətdə Ucar və Zərdab rayonlarının qaz təchizatında müvəqqəti fasilə yaranacaq.